Dostlar, mən dəfələrlə ingilis dilinin dinləmə metodu ilə niyə öyrənmək lazım olduğumuzu sizə izah etmişəm. Bugünləri istəyirəm ki, bir qədər qrammatika metodunun zərərlərindən danışım. İlk başlanğıcdan mən başa düşürəm ki, bizə illərlə həm məktəblərdə, həm ənənəvi kurslarda öyrədilən qayda budur ki, mütləq şəkildə ingiliscə danışmaq üçün birinci biz qrammatikanı öyrənməliyik və bunun yanında da individual sözləri əzbərləməliyik. Əgər bizim söz bazamız 3-5 min arası olmazsa, biz ingiliscə danışa bilmərik. Dostlar, bunlar tamamilə yanlış təəssüratlı, heç bir elmə əsaslanmayan iddialardır. Bugünləri mən sizə deyim ki, əslində qrammatika yönümlü ingilisini öyrənmək nəinki sizin ingiliscənizi inkişaf edir, həmçinin bu prosesi daha da zəiflədir. Birinci səbəb bundan ibarət ki, dostlar, biz bilirik ki, hər hansısa bir şey haqqında bilmək onu etmək anlamına gəlmir. Fərz edək ki, əgər bugünləri mən bir aydan sonra futbolçu olmağa qərar verirəmsə, mənim futbol akademiyasında öyrəndiyim nəzəriyyələr və hər gün cəmi 1-2 saat qaçış etməyim bu demək deyil ki, mən artıq futbolçu oldum. Baxmayaraq ki, siz akademiyada aylarla oxuyub, artıq mükəmməl şəkildə nəzəri olaraq futbolun dərinliklərinə, incəliklərinə gələ bilərsiniz. Siz bilə bilərsiniz ki, məsələn, ötürmə necə ötürülür, belə deyək, qapıya zərbə necə vurulur, filan vəziyyətlərdə necə davranmaq lazımdır və s. Lakin siz sahəyə çıxıb bu futbolu real şəkildə oynamadıqca heç kim sizə futbolçu deməyəcək. Qrammatika öyrənməsi də buna bənzəyir, dostlar. Biz çox hallarda qrammatika haqqında öyrənirik. Məsələn, kursa başlayan insana ilk 3 ayda demək olar ki, bütün qrammatikalar əzbərlədilir. Yəni, fərz edək ki, bugünlər siz iki ingilisin bir-biri ilə danışarkən istifadə etdiyi zaman formalarına diqqət etsəz, görəcəksiniz ki, maksimum 4-5 zaman formasıdır. Amma təəssüf olsun ki, bizə ilk 3 ayda 12 zaman forması öyrədilir və maksimum bu zaman formalarında bəzi çalışmalar və cümlələr tərcümə etdirilir və sonra deyirlər ki, sən qrammatikanı bilirsən. Amma biz real bunu praktik həyatda tətbiq etdə görürük ki, heç bir nəsindən istifadə edə bilmirik. Düşünərkən, daha doğrusu danışarkən düşünürük, bu da təbii ki, bizim danışıq qabiliyyətimizi yavaşladır və bir native speaker, yəni dil daşıyıcı ilə danışanda o artıq səndən danışmaqdan bezir sanki. Çünki zövq almır, sən hıqqalanırsan, sözləri doğru istifadə edib etmədiyini beynində düşünürsən və s. və s. Ona görə dostlar, learning var, bir də doing var, yəni öyrənmək var, bir də tətbiq etmək var. Siz diqqət edin ki, yəni, 3 zaman formasını öyrənib bitirmək nəzəri olaraq 4-cü zaman formasına keçidi əsaslandırmır. Çalışın o 3 zaman formasından növbəti 6 ay ərzində qalın və bunu çoxlu dinləmələr üzərində test edərək, praktik edərək, həm dinləmə, həm danışmaqla o səviyyəyə gətirin, çatdırın ki, artıq siz onları istifadə edərkən şüurlu şəkildə düşünürsünüz. Yəni, bir növ danışmaq şüur altıdan gəlir, aydındır mı? Məhz bundan sonra artıq siz yeni qrammatik mövzulara keçə bilərsiniz. Və həqiqətən də, mən bunun dəfələrlə şahid olmuşam, bu günləri məşhur aktyorlardan tutmuş, müğənnilərdən, siyasətçilərdən tutmuş, onların çıxışına baxın, siz görəcəksiniz ki, onların 10 dəqiqə, 15 dəqiqə ərzində verdiyi nitqdə maksimum pre-intermediate və intermediate-in başlanıcığı qədər olan söz bəzəsi istifadə olunur. Yəni, bu günləri Barack Obama rahat şəkildə cəmi 500 söz istifadə edib mükəmməl bir nitq söyləyə bilir. Və yaxud da ki, Selena Gomez cəmi 300-400 sözdən istifadə edib pre-intermediate səviyyəsindən möhtəşəm bir çıxış edə bilir. Yəni, bu mümkündür. Demək ki, məsələ qrammatika çoxlu söz əzbərləməkdə deyil, öyrəndiklərimizi real praktika üzərində təcrübədən keçirməyimizdir. Yalnız bundan sonra əmin olacaqsınız ki, əslində ingilis dil öyrənmək o qədər çətin deyil. Lakin burada bir diqqət edəcəyimiz məqam var ki, bu proses səbir tələb edir. Səbir dediyimdə adətən 6 aydan 1 ilə qədər davam edən prosesdir. Ona görə dostlar, bundan sonra siz qrammatika söz əzbərləmək yerinə qrammatikanı bildim, dili bildim düşünmək əvəzinə çox xırda qrammatikaları götürürsünüz və çalışırsınız ki, praktikaya, yəni praktika dediyin əsas dinləmə və daha sonra danışmaqdır, buna fikir verəsiniz. Və bundan sonra da həqiqətən öyrəndiyiniz qrammatikalarda rahat şəkildə istifadə etməyinizdə heç bir problem qalmayacaq. Uğurlar olsun.